Salam dəyərli izləyicilər, bugün Beyləqan rayonunun Qəhrəman Kəbirli kəndində şəhidlərin adına ucalmış blok kompleksinin açılışı oldu. Açılışda müharibə veteranları, kənd sakinləri, şəhid ailələri, icra nümayəndələri, mədəniyyət işçiləri, şagirdlər və müəllimlər iştirak etdilər. Allah şəhidlərimizin məqamını uca eləsin, Allah yerlərini cənnət eləsin. Kəbirli kəndinə səbir versin. Kəbirli kəndi qəhrəman kənddir. Həqiqətən belə danışmağa danışa bilmir. Bura bizim fəxrimizdir. Burada sərkərdələr yetişir. Yəni böyük bir əhəmiyyətli bir kənd olub bura. Allah Taala şəhidlərimizi rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Şəhid anaları qarşısında baş əyirəm. Mən də Azərbaycan Vətən Müharibəsi Veteranlar İctimai Birliyinin sədrinin Salahəddin nümayəndəsi kimi Qarabağ döyüşçülər adından bütün bu şəhid valideynlərinə səbir diləyirəm. Vətən müharibəsi veteranlar ictimai birliyi adından, Beyləqan şöbəsi adından bütün şəhid ailələrinin qarşısında baş əyirəm və burada əziyyəti olan hər bir insana təşəkkür edirik. Sən zəhra qeyrətli, dağ vüqarlısan. Hər dərdə gözəndir ana həyatda. Boşuna cənnəti sərmədi Allah. Siz tək anaların ayağı altda. Şəhid ailələri, hörmətli qazilər, əvvəla hər birinizi salamlayıram. Etibar müəllim köhrəldi. Təbii ki, hər birimizin içində bir niskil var. Amma niskillə yanaşı biz qalib xalqın, qalib ordunun, qalib millətin nümayəndələriyik. Biz nə deyirik? Biz deyirik ki, şəhidlər ölmür. Amma ağlamaqla yanaşı biz qalib millətin nümayəndəsi olmağımızı dərk eləyərək həminki prizmadan çıxış eləməliyik. Birinizə təşəkkürümü bildirirəm. Çox sağ olun. Şəhid analar, hər birinizin əlindən tək-tək öpürəm və qarşınızda baş əyirəm. Bir xatirə qaldı səndən, gözümdə yaş saçımda dən.
iştirak ediyorsunuz. Burada əziyyət çəkənləri, hər birinə öz təşəkkürümü bildirirəm. Zərrə qədər də olsun mənə kömək edənlər. Hər birinizə təşəkkür edirəm. Allah köməyiniz olsun. Allah sizi var eləsin, bizi tək qoymadınız. Allah şəhidlərimizə bəndən rəhmət eləsin. Abidən çıxın əlində, çox əziyyət var. Allah Allah'ın versin.